Əslində, oradan da Zelenski ilə, ümumiyyətlə, Ukrayna ilə Türkiyənin münasibətləri, Azərbaycan, Türkiyə və Ukrayna münasibətləri kontekstdə də dəyərləndirilməlidir. Çünki Zelenski dəfələrlə Azərbaycanın da göstərdiyi yardıma və çox böyük dəstəyə görə dəfələrlə təşəkkür edib. Türkiyə isə mənə elə gəlir ki, çox önəmli rol oynayır Ukrayna üçün. Çünki Ukrayna bir tək silah-sursat məsələsi deyil, halbuki Türkiyədə kifayət qədər böyük həcmdə silah-sursat yardımları deyilir. Həm siyasi çox böyük dəstəyi var Türkiyənin, həm iqtisadi çox böyük dəstəyi var Türkiyənin. Bunu da yaddan çıxartmaq olmaz. Rusiya bütün yolları qapadanda, məhz Türkiyə vasitəsilə kənd təsərrüfatı məhsullarının Ukraynanın xarici bazarlara çıxarılması və əldə edilən valyutanın Ukraynaya ötürülməsində Türkiyə önəmli rol oynadı. Rəsmi xəbərlərdə başlıqlar budur ki, ticarət əlaqələri, kənd təsərrüfatı, taxıl anlaşmasının gələcəyi güya bunlarla bağlı əsas danışıqlar olacaq. Amma bu prezidentlər səviyyəsində olan danışıqlar deyil, hamımıza da aydındır. Bunun üçün Zelenskinin Türkiyə gəlməsi və Cənab Ərdoğanla görüşməsində ehtiyac yoxdur. Bunu ən belə maksimum kənd təsərrüfatı nazirləri görüşərdilər, məsələni həll eləyərdilər, kim haradan, gəmi haradan yüklənəcək, hara gedəcək, nə qədər gedəcək. Yəni, bu prezidentlər səviyyəsində həll olması bir məsələ deyil. Deməli, burada çox ciddi alt proseslər gedir. Bunun da işarətləri, necə deyərlər, işarələri bir neçə gün bundan öncə Türkiyə prezidenti Ərdoğanın bir bəyanatı oldu. Və dedi ki, biz bugün də hazırıq Türkiyəni, İstanbulu yenə danışıqların əsas mərkəzinə çevirməyə hazırıq. Və xatırlayın, bundan öncə belə bir xəbərlər də çıxmışdı ki, fevral ayında güya Putin də Türkiyə səfər etməli idi. Belə bir xəbər çıxmışdı, hətta Peskov da təsdiqləmişdi ki, belə bir məlumat var və səfərin detalları müzakirə olunur. Amma gəlmədi. Niyə görə gəlmədi məncə? Çünki Ukrayna danışıqları hazır deyildi. Həmin dövrdə Ukrayna danışıqları hazır deyildi. İndi biraz situativ dəyişikliklər baş verib. Dünya siyasətində də, Ukrayna məsələsində də. Açığı, Ukrayna məsələsi top gündəliyin, dünya gündəminin bir nömrəli məsələsi olmağından yavaş-yavaş çıxır. Bunu Ukrayna da hiss edir, Zelenski də hiss edir. Onun siyasi təcrübəsi olmasa da artıq 5-ci ildir ki, müharibə aparan bir dövlətə prezidentliyi edirsə, kifayət qədər təcrübə də toplayır, yəni bu çox ağır bir prosesdən keçir, necə deyərlər. Həm Qəzzada baş verənlər, həm Xəmas ətrafında və yaxın şərqdə baş verənlər, Qırmızı dənizdə Husilərin gəmlərə hücumu, hətta dünya qlobal informasiya məkanı üçün təhlükələr, xatırlayın bir neçə gün bundan. Facebook olması, bəli. Yəni o Qırmızı dənizin ətrafının altından keçən hiperoptik kabellərin zədələnməsi. Bunlar çox ciddi. Biz bu tək Facebook və Instagram məsələsi deyil də. Bizdə biraz dərindən baxmadılar bu məsələyə. Biz hamımız narahat olduq təbii ki, çünki sosial şəbəkələr həyatımızın bəlli bir parçasına çevrilib. İndi təsəvvür eləyin ki, bu böyük bir çöküş olsa banklar nə inəyəcək? Bank sistem çökəcək. Bəli, tamam, bank pul axtarışı internet üzərindəndir, siqnallar üzərindən. Bütün dünya iqtisadiyyatında böyük dalğalar yarana bilərdi, çox böyük problemlər yaşana bilərdi, hətta birjaların çökməsini belə şahidi ola bilərdi. Sadəcə alternativ kanalları tez qoşmağa bacardılar, bir-iki saada həll elədilər məsələni, amma təsəvvür edin ki, bu uzun çəkən bir proses olsaydı nə olardı. Ona görə mən düşünürəm ki, Ukrayna tərəfi də anlayır ki, dünyada bu qədər qarşıqlıq zamanında artıq o kateqorik olaraq ki, biz heç vaxt, heç zaman danışmayacaq, ritorikasından yavaş-yavaş geri addım atmağa çalışırlar. Amma öz şərtləri çərçivəsində təbii ki və burada da müttəfiq ölkələrdən istifadə etməklə o cümlədən Türkiyə böyük güvənərək bu Türkiyə vasitəsilə bu danışıqların aparılmasına məncə razılıq verilib. Əla məsələyə gəldik. Bu yaxınlarda ötən həftə siz Avropa səfərində idiniz. Bu səfər əsnasında, misal üçün Zelenski, mən də ondan razıyam ki, həqiqətən də müəyyən artıq variantlar üzərində işlənilir ki, Putinlə danışılsın və hansı şərtlər daxilində bu həyata keçirək, bunu söyləmək bir qədər çətindir. Çünki bunu zaman göstərəcək, eyni zamanda qərbin mövqeyi də bu məsələdə olduqca maraqlıdır. Elə o sual vermək istəyirəm. Biz deyirik ki, müəyyən şərtlər qərb bu məsələdə hansı mövqeyi sərgiləyir, qərb ictimaiyyətində siz hansı, misal üçün orada rəsmi şəxslərlə də görüşləriniz oldu Avropanın aparıcı dövlətlərində. Onların fikirlər nədir bu məsələdə? Bilirsiniz, burada məsələ belədir ki, qərb də yekcins deyil. Qərb də yekcins deyil, orada çox sərt mövqədə olan ölkələr də var,
siyasetçiler de var, daha yumuşak mövqede olanlar da var, öz problemlerini həll edənlər de var. Ne mənada? Bak bu Ukrayna, Rusiyanın Ukrayna müdaxiləsinin, bu hücumunun, işğal cəhdinin ən böyük nəticəsini dünən rəsmiləşdi məsələn. İsveç NATO'ya üzv oldu. Bundan öncə Finlandiya rəsmən üzv oldu. Təsəvvür edin, nə deyirdi Putin 2021-ci il müharibədən 2 ay öncə ultimatum göndərdi dekabrın 17-sində, 21-ci ilin dekabrındakı. NATO 97-ci il sərhədlərinə geri çəkilməlidir. Nə bilim, biz yoxsa biz asacağıq, vuracağıq, kəsəcəyik. Ukraynaya müdaxilə edəndə nə dedi? Dedi ki, biz NATO'nun sərhədlərimizə yaxınlaşmasına imkan verməyəcəyik. Nəticə nə oldu? Müharibədən öncə Rusiya ilə NATO'nun 1212 kilometrlik sərhəddi var idi. İndi 2400 kilometrlik sərhəddi oldu və Baltik dənizi NATO'nun daxili dənizinə çevrildi. Yəni, bax, Ukrayna kontekstində Avropa, global qərb öz bəzi həll olunmaz problemlərini də həll elədi. Heç kimin ağlına gəlməzdi 3 il bundan qabaq, 5 il bundan qabaq ki, Finlandiya ilə İsveç NATO'ya üzv olacaq. Heç ona ehtiyac da yoxdur. Hətta mən xatırlayıram 2020-ci ilin sorğularının nəticələri vardı Finlandiya ilə bağlı. Əhalinin 70%-dən yuxarısı deyirdi ki, bizə NATO lazım deyil. Amma indi o qədər bu vəhşi işğal faktı təsir elədi ki, dünya ictimaiyyətinə, o cümlədən Avropa ictimaiyyətinə ictimai fikir də dəyişdi və çoxdankı arzusu, NATO'nun çoxdankı arzusu Finlandiyanı və İsveçi NATO'ya üzv etmək idi. Finlandiya niyə önəmlidir? Finlandiyanın Rusiya ilə 1000 kilometrdən yuxarı sərhəddi var. Təsəvvür edin ki, sərhəddin ətrafında NATO infrastrukturu qurulur. Bu çoxdankı arzuydu, bu reallaşdı. Ukraynaya görə reallaşdı. Yəni, hər bir ölkənin, hər bir beynəlxalq qüvvənin, gücün öz maraqları da var. Hətta Ukraynada da biraz suallar artmağa başlayıb da, Amerikanların davranış və belə deyək, düşüncə tərzi çox pragmatik olduğuna görə bəzən incidicidir. Açığın sizə deyim. Məsələn, Biden da çıxış eləyir, Respublikaçılarında nümayəndələr çıxış eləyir, deyir ki, biz Ukraynaya yardım eləyirik, amma Amerikanın şərtləri ilə eləyirik də. Məsələn, 90% o yardım Ukraynaya getmir. Gedir bizim hərbi zavodlarımıza, yeni iş yerləri yaranır, istehsalımız artır, iqtisadiyyata dəstək olur. Bunu hansı deyir? Biden. Bu yaxınlarda, yəni bu kongresdəki çıxışında yenə dedi bunu. Bu Ukrayna, indi orta statistik Ukraynalı haqqında təsəvvürünüzü canlandıraq da beyin. Empatiya bırak. Hədə, oturmuşsan Ukraynada başva bombalar yağır. Putin kimi bir belə deyə, diktatorun üzrəsən. Və Amerikanlar tərəfdən də mesaj gəlir ki, elə bu pulu biz öz zavodlarımıza, fabriklərimize, güllə, top, mərmi, nə bilim, raket istehsalına yönəldirik. Bu bizim iqtisadiyyatımıza xeyirdir. Orta statistik Ukraynalı deyir ki, mən burada ölürəm, sənin nə iqtisadiyyatı var xeyirdir, bu, mənə nə var ondan? Yəni, bu çox ciddi bir məsələdir və Ukraynada da heç vaxt olmadığı qədər müharibə dövründə artıq fərqli fikirlər daha çox səsləndirməyə başlanır. Məsələn, Timoshenko tərəfindən, Poroshenko tərəfindən, onların deputatları tərəfindən. Onlar müharibə başlayan kimi dedilər, biz müxalifətçiliyi qoyuruq qırağa. Yeri gəlmişkən, bizim də bəzi müxalifət nümayəndələri onlardan dərs götürsələr, yaxşı olardı ki, dövlət, millət, nə bilim, torpaq, işğal məsələsində müxalifətçiliyi olmur. Bizi, çünki o vaqqınadılar, biz müharibə başlayanda dövləti tam dəstək verəndə partiya olaraq, bəzi marginal qruplar bizi qınadı ki, nə oldu, siz necə müxalifətsiz ki, dövləti dəstəkləyir? Ağıl yoxdur da, yəni bu dövlət məsələsidirsə, burada müxalifətçilik və yaxud da iqtidarda olmağın heç bir fərqi yoxdur. Eyni şeyi orada da gördük biz, Timoshenko'da, Poroshenko'da və digər xırda partiyalar tamamilə Zelenskiyə dəstək ifadə elədilər və dedilər ki, bitdi bizim siyasi fəaliyyətimizi dondurur. Silah alıb getirdilər. Bəli, bəli. Özdə bütün dəstək və Poroshenko öz puluna belə dronlar alıb gətirirdi, silah alıb gətirirdi. Amma indi sual verirlər. Düzdür, yenə də dəstək verirlər, amma sual verirlər ki, cənab prezident, cənab Zelenski, sənin A, B, V, G planın nədir? Bax, nədir də? Plan nədir? Biz Ukrayna hara gedir və neynəmək istəyirik? Biz hansı istiqamətdə iş görməliyik? Bu çox ciddi yeni dəyişiklikdir, yeni reallıqdır. Buna qədər olmamışdı belə şey. Son 3-4 aydır bu reallıq artır. Hətta Zaluzni ilə Zelenski arasında fikir ayrılığının olması, Zaluzni uzaqlaşdırılması və uzaqlaşdırılması. Düzdür, dünən xəbər çıxdı ki, Britaniya səfir göndərilir. Razılıq verib buna. Bu da maraqlıdır. Çünki siyasi kariyerə qurmaq üçün bir addım kimi də təsəvvür edeyim ki, gələcəkdə Britaniyadakı səfir
elan edir ki, məsələn, bir ay, iki ay, beş ay siyasətə qayıdıram. Dövlətin bu siyasəti ilə, dövlətin də yox, prezidentin, yəni Zelenskinin siyasəti ilə razı deyiləm. Ancaq hər halda bu yaxın bir 2-3 il üçün siyasi sürgündən başqa bir şeydir. Əlbəttə, yəni bunu uzaqlaşdırmaq da saymaq olar siyasi fəaliyyətdən. Yəqin ki, hansısa bir anlaşma olub. Amma mən düşünmürəm ki, Zalujni siyasətdən kənarda qalacaq. O, gələcəkdə hətta düşünürəm ki, növbəti prezident olur Ukraynada Zelenskidən sonra. Və xüsusilə də hərbiçinin. Bəli, yəni o çox vacibdir, çox vacib. İndiki məqamda. Bəli, onu indi gələk bugünkü məsələyə və sizin verdiyiniz suala. Qərbdə vəziyyət budur. Hətta çox qəribədir ki, Azərbaycana qarşı çox haqsız və belə mənasız iradlar bildirən ölkələrin nümayəndələri belə deyirlər ki, Azərbaycan örnəyi çox vacib örnəkdir. 94-cü ildə Azərbaycan münaqişəni dondurdu, sonra 26 ilə gücləndi və bütün məqsədlərinə nail oldu. Bəlkə doğrudan da bu yoldur. Dondurulsun indi, Ukrayna güclənsin, əhali geri qayıtsın. Faciədir, 10 milyon insan gedib ölkədə. 10 milyon, 21-ci əsrin ən böyük köçü deyə bu. Faciədir, böyük bir faciədir. Yəni, deyirlər, insanlar qayıtsın və bunun üçün də bəzi ölkələrlə hərbi ittifakla bağlı, Ukraynanın müqavilələri də bağlı. Yer gəlmişkən, mən elə İtaliyada olanda, İtaliya ilə də müqavilə bağlandı. Artıq bir neçə ölkə ilə, Britaniya ilə var, İtaliya ilə var, Almaniya ilə bağlanmaq üzrədir, Fransa ilə var. Yəni, bir çox ölkələrlə də təhlükəsizlik müqavilələri bağlanır.